وضعیت امروز 27 اردیبهشت کافرون. İranın Təbriz, Ərdəbil, Xoy, İsfahan, hətta Tehran şəhərində yerli molla rejiminə qarşı ciddi etiraz aksiyaları başlayıb. Etiraz aksiyalarının səbəbi isə molla rejiminin özbaşınalığı, insanların qeyri-qanuni olaraq cəzalandırılması, şallaqlanması, edam hökmlərinin davam etməsi, özünə İslam rejimi deyən bir hakimiyyətin şeytani davranışlarıdır. İran molla rejimi maksimum dərəcədə bu etirazların və etirazlarla bağlı yayılan xəbərlərin qarşısını almağa çalışır. Lakin Güney Azərbaycanda olan fəallar Kanal 13-ün redaksiyasına özel videolar göndəriblər. Bu görüntülərdən İranın bir çox şəhərlərində çox ciddi, insanlığa sığmayan zorakılıq aktlarının baş verdiyi aydın olur. Bu zorakılıq aktları isə etiraz aksiyalarının daha çox alıqlanmasına səbəb olur. Kanalımıza daxil olan sözü gedən özel görüntüləri sizlərə təqdim edirik. وضعیت امروز 27 اردیبهشت کافرون. ماشینای نیرو انتظامی با آتش کشیدن بچه های غیور کافرون. ما کشینی ها هرون هست Ah! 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 Ah!